Hadisə səhər saatlarında rayonun Vəvəngi dairəsində qeydə alınıb. Belə ki, rayon Qurumba kənd sakini 41 yaşlı Qüdrət Ağayev idarə etdiyi Mercedes markalı avtomobillə hərəkətdə olarkən yolu keçmək istəyən Lənkəran rayon sakini 68 yaşlı Məmməd Məmmədovu vurub. Xəsarət alan dərhal Lənkəran şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlər onun vəziyyətinin ağır olduğunu söyləyir. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. İlqar Mustafayev, İlgiz Abdurrahmanlı, Dünya TV.